Salam qızlar, necəsiz? Neynirsiz? Yaxşı olun inşallah. Məni soruşcasaz, mən də bu günlərdə bağız ağrıyır, nəsə, biraz. İndi biz bağdan gəlmişik, paltarları sökmüşəm, gülanları bir qırağa yığmışam, pastelinimi də dəyişdim. Elə yoxdu bazarlığımızı da eləmişdik. Belə bir çiçək şey aldıq tam 2 kilo 60 qəpikdən aldıq, bir qələ bilmirəm. Xəyal edəsən 60 qəpi idi. Toyq aldıq, şor aldıq. Şor 2 manat almışdıq. Yumurtanın 30 dənə idi, bir qələt qayıdı. 3 manat neçə qəpiy verilmişdik. Toyqudu 6 manat aldıq. Kırdalanda bu da yer var, o yaxşı buluculuq, də elə də bacılıq deyil umumumuz biraz... pis. Ups, kim də dey, səliqə saldın, xlorladın, təmizlədin. Banlana falan, inşallah. Fikrimiz də var ki, Allah qoysa, gələm amamımızı, umumumuzu dəyişmək kafellərini, nanasız tualeti. Gördüm, yəni gözüm biraz qorxdu on təmizliyə falan. Yəni bina evində remontun getməyi çətin olur yəngəlsiz də yəni hamamda yerin kabeli dəyişilməlidir. Çünki qırıq kabel var. Çoxdur. Ayaq qoyduqsa su çıxır üzə. Belə bir yoluq deyildi, elənam o köləmişkin. Elə hansını eləyək ki, uzun müddət keçsin. Mən volokları da 2000-lik çəkiram. Və bir 6 bazalar. Başlayıram çəkməyə. pağa gəlmişik. Özümə belə bir geyim aldım, 25 aldım. Bunu xırdalandan almışdım. Belə aldım dedim aparım qoyum bağa, bağa gedəndə geyinərəm. Həm rahatdır, yüngüldür, çox uzundur. Həm də yüp yumuşaqdır. Tərrətmir. Yəni geyinəndə heçələ bir əyndə paltar yoxdur, yəni çox rahatdır. olaqarım. Selgeyə saldım bura ona da. İndiparımı, torparımı da gətirəcəm. Aparacam aşağı yumağa. Biz həmişə nə qədər vəşləng gəlirik, nə qədər vəşləng gedirik. E, həmişə hər dəfədə yoldaşım deyir ki, sizin vəşiniz qıtarmış. Ordan or hırdalana bura yətbağa get, gətirib, baxın qadın aparırıq, yəni günümüz Öf, də sonu yəni belə olur bizdə. Bunlar mənim qadın salamımdır. Çəllikəndə lazım olar deyə atmamışam. Buraları da səliqəyə salıb düşəcəm uşağa çünki birazdan On vaşımın dayısı gəl gələcək. amma yemək hazırlıyasam. İnşallah. Otu çıxarıb qoymuşam. Yulaflı elə bir çay içdim, stəkanlar falan yudum. Ətimiz var, çəkiləsi, onu çıxartdım, qoydum ki, donatsın. Bunu təkəy. Nə qoydum, eləcə yuxu spazq işləyərik. Onda dedim ha, hə, yeməy səm bişirərsən, təmizlik işini də məmnul xaram. Mən, mən təmizliyi elədim. Hər yanı sildim, tozsoranladım. Mimarı da sağ olsun, qaynanam gel hazırladı. Ehyətdə qalan bacınız var, o da kömək etdi, sağ olsun. Burada ikinci mərtəbədə balaca otağımız var. Orda krovat qurulmalı idi, yoldaşımınsı vaxtında olan krovadı xətalanam gətirmişdik. Mən gələri artıq belə olub, belə yaxınlaşımı kravatı quracaq. Hər gün dedi, bu gün quracam, bu gün qurasam, axır qismət oldu, qurdu. Bu kravatı bu tərəfə keçitmək istəyirdim, o da alınmadı, yüklük var. O da taxtanın üstündədir. İnşallah gələcəkdə bunu götürsəm ki, amma bu tərəfdə, yəni krovat olan tərəfdə rozetka var. Mənzə krovat orada olsa daha yaxşı olar. Bu xalçalar da qalanana gedəcək. Oranın koridorunun xalçalarıdır. Bu elə bir gətirmişdi, burada yuyuldu, qurudu, elə qaldı. Hər dəfə də vəşimiz sıx olur deyə apara bilmirik. İnşallah vaxtı olsun. İstəyirəm ki təmizliyimi ikinci mərtəbənin elə bu koridoruna silməmişdim dedim yoldaşım qursun krovatı. Ondan sonra koridoru silərəm, pilləkəni silərəm, düşərəm aşağı. Krovatın üstü də təmizlənməlidir. Bir də suya paraşok atdım, xlor atdım ki, ham ağasın, həm təmiz olsun. Gətirdim onu da təmizlədim. Təmizlikdən sonra qoydum qursun. Pəncərələrini də açdım. Çorba yeməklərlə xəmir elədik. Piraşçı bişirdik bütün çoxdan pilavla bişirmək istəyirdi. Elə dedi, "Prost bir az mayamız köhnə idi, desən, tam qabarmadı, yaxşı olmadı elə də." Qayınanam burada ifacanı hazırlayır. Portada xanımlar birləşib qutab eləyirlər. Mən də çəkirəm onları. Xanımlar çox xanım bir yerdə yaşanda dəqiqəlik pişirdik, yıqıltab eləyirik, həm səvət olsun, həm də vaxt keçsin. Kəsdik. Nədir indi? Qətla başdıq, lavaş pişirdik. Belə suladıq, indi üstünə ötk. Belə. İndi yuyub yığışdırmaq mənimə qaldı.